Əziz abituriyentlər, tarixlə bağlı növbəti suallarımıza davam edirik. Qeyd eləmişdik ki, bu dəfə açıq suallarla bağlı danışacağıq. Ümumiyyətlə, sualları üç yerə bölmüşdük. Yəni, qapalı, açıq və situasiya tipli suallar. Söz suallarla danışdıq. Qapalı suallar zaten bildiyiniz suallardır. Orada yəni, A, B, C, D, Y variantı olaraqdan birisini seçməlisiniz. Gəlin, çıxıq açıq suallar məsələsinə. Hansı formada açıq suallar var? Ümumiyyətlə, açıq suallarda uşaqlar niyə çaşırlar? Bundan danışaq. Daha sonra bəs bu sualları necə həll etmək lazımdır? Ondan danışaq. Və bir də bu sualları daha rahat həll edə bilmək üçün biz imtihan öncəsində nə etməliyik? Demək ki, bax, belə bir variant var. Oxşar cəhətlər yazılır, fərq eləməz. Misal üçün, ta ki, yazılır ki, misal üçün, Qarabağ xanlığı ilə Şəki xanlığının oxşar cəhətlərini. Və burada 5 dənə variant yazılır, 5 dənə variant yazılır. Yəni, burada məcbur deyil ki, misal üçün, burada larlərdir deyil üçün, yəni ki, birdən çox variant olmalıdır. Yəni, ikisi də ola bilər düz, misal üçün. Üçü də ola bilər. Aydındır, adətən 5 dənəli də, adətən 5 dənəli də 3 variant olur. Baxın, adətən 5 dənə variant verəndə 3-ü doğru olmalı olur. Adətən, çox vaxt, çox vaxt belə olur. Yəni, həmişə belə olur demirəm, bax, həmişə belə olacaq demirəm, adətən belə olur, daha çox. Yəni, 5 cavab doğru olur. Yenə bilərsiniz, 100% olmayanları əliyirsiniz, qalır cibinizdə hansılar, 100% olanlar. Bir də biraz şübhələndikləriniz ola bilsin ki, o şübhələndikləriniz doğru olsun. Bir də olur necə, daha çox xronologiya tipli suallar verilir, ta ki, 2. dünya müharibəsindən sonraki hadisələr ola bilər. Və yaxud da ki, hər hansı bir hadisə ilə bağlı. Orada 4 dənə variant olur. 4 dənə variantı nəyəməlisiniz? Siz, yəni keçmişdən günümüzə doğru nəyəməlisiniz? Sıralamalısınız. Yəni, misal üçün, 4-cü hadisə 1-ci olubsa, 4-cü hadisə, misal üçün, Maqneziya döyüşü, hadisələr bulardır. Siz bir dənə illərini yazın, Maqneziya döyüşü. Digər döyüşümüz olsun, Susima döyüşü. Digər döyüşümüz olsun, demək ki, Şarul döyüşü, digər bir döyüşümüz də olsun, for example, hansı döyüş olsun, sizin çox sevdiyiniz Mərcidabıq döyüşü, mərcimək sözünə də saxlayırsınız. Təbii ki, indi bu 4 dənə döyüşü sıralamaq üçün ən qədim olan, ondan sonra gələn, ondan sonra gələn və günümüzə doğru ən yaxın olan, yəni günümüzə ən yaxın olan hansıdır, o ən sonuncu olacaq. Yəni buna xronologiya tipli suallara diqqət edirik. Ancaq il öyrənmək biraz bu tipli suallara da bizim köməyimizə çatır. Bunun bir də başqa necə forması var? Bu xronologiya ilə yox, xəritə verilir. Deyir ki, işarə edilmiş ərazilərə uyğun 4 variantdan seçin. 4 dənə variant olanda isə, yəni xronologiya sualı deyilsə, yəni 4 dənə variant verilibsə, o zaman adətən ikisini seçirsiniz. Yəni ikisi doğru cavab olur. Üçüncü sual forması daha çox işlənən budur. Bunlar adətən bu sual forması situasiya sualından bir öncəki sual olur. Burada yəni, 2 dənə dövlət adı, 2 dənə şəxs adı, 2 dənə əsr göstərilə bilər, 2 dənə hər hansı bir vəzifə, misal üçün, nə bilmək, tutaq yazar ki, Sədrəzəm, Əmir Əl-Üməra yazar, fərq eləməz. Burada misal yazar strateq, buraya yazar konsul. Uşaqların ən çox qarışdırdığı yer Roma və Yunanistandakı idarəçilikdəki o vəzifələrdir. Yəni, strateq kimdir? Konsul kimdir? Senat neyinir? Deyəndə doğa qazan olur adam başı. Onlara gedib videodan sonra baxın hamidlər. Demək ki, misal ABŞ-la bağlı A, B, C, D, Y. Ola bilər ki, ABŞ-a təkcə bir variant olsun. Yəni, buradakı 5-i də doldurmağa çalışmayın bura. Aydındır. Demək ki, burada 5 dənə variant veribsə, buna bir dənəsi də getsə, buna da bir dənəsi getsə, cavab həll olur. Yəni ki, daha 5 dənə verib, onu da doldurun bura, bunu da yazın bura. Belə bir şey yoxdur. Yəni, burada tamamilə sizi nəyəməyə çalışır? Dəqiq bilib bilmədiyinizi yoxlamağa çalışır. Yəni, burada da yəni, siz dəqiq 100% bildiklərinizi seçin. Yəni, hamısını doldurmağa çalışacaqsınız deyə bir şey yoxdur. Yəni, məzur deyil. ABŞ-a bir cavab da olsa yetərlidir. Bu 1-2-3 variantlı da olabilir. Misal üçün, ABŞ, İngiltərə, Fransa olsun misal üçün. Amma daha çox 2 variant verirlər ki, uşaqlar tapmaqda çətinlik çəksinlər. Açıq suallar formaları bu. Açıq sualları daha rahat işləmək üçün neyləyin? Dimin test bankındakı mövzular üzrə tutaq ki, 150 dənə test varsa son 50 testi artıq yavaş-yavaş açıq və nisbətən çətin tipli suallar olur. O sualları işləməyə çalışın.
Bir de en önemlisi oldu ki, her hansı bir testi işleyen de diğer variantın da hansı sualın cevabı olduğunu veyahut da ki niye düzgün cevap olmadığını müəyyən edin. Daha sonra ne diyebilirsiniz? OTK'nın testlerini. OTK, yani deyim, demek ki öz materiallarını size pullu satmak için hazırladığı bir saytdır. Oradan girip imtihanları ne diyebilirsiniz? Ödeniş ödeyerek online format alabilirsiniz. Bəzilər sosial şəbəkələrdə paylaşılıb. Onlardan istifadə edə bilərsiniz. Bizim Telegram kanalımızda da müəyyən materiallar var. Onu mən rəy bölməsində yazaram. Daha sonra demək ki WordPress-də müəyyən testlər var. Onları götürüb istifadə edə bilərsiniz. Kanalımızdakı demək ki imtahan izahlarına da baxa bilərsiniz. İmtihana çoxlu test işləyərək hazırlaşın. Növbəti videoda isə sizə imtihan anında düzgün test işləmək necə olmalıdır? Bu ilə bağlı danışacağıq. Videonu bəyəndinizsə, bəyənmə işarəsinə basın. Kanala abunə deyilsinizsə, kanala abunə olun ki, digər videolardan xəbərdar olasınız. Video gəlir faydalıdırsa, dostlarınızla da paylaşın. Öz fikirlərinizi də rəy bölməsinə yazın. Növbəti videolarda görüşmək diləyilə. Salamat qalın.